Sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız, 9 tamamı səbirsizliklə gözləyənlər. Vaxt zaman gəldi, biz də çağırılmamış qonaqlarınız olaraq evlərinizdəyik. Əzizlərimi, sabahınız xeyir açılsın, gününüz gözəl olsun, ovqatınız yüksək olsun deyərək sizi salamlayıram. Studiyada həmişə olduğu kimi Xuraman Aydın qızı olacaq və dəyişməz ünvanımızdan sizi salamlayıram, doğma kanalımızdan. Və hər zaman sizə nə arzu edirəm? Birinci, can sağlığı arzu edirəm. Evinizdə ruzi bərəkət olsun. Hər zaman söyləyirəm, inşallah deyirəm və inanıram ki, bu gözəl duaya da hər kəs evində öz əzizləri ilə, doğmaları ilə bizi izləyərək amin deyir. Bəli, amin deyək əzizlərimiz və bugün də çox gözəl bir mövzu ətrafında söhbət edəcəyik. Sən onu da bilmirəm deyəcəyik. Hətta hər birimizin onu da bilmədiyimiz insanlar var. Sevib qovuşa bilmədiklərimiz var. Bəzən özümüzün də səhvimiz ucbatından olur ki, istədiyimiz insana qovuşa bilmirik. Bəzən də deyirlər ki, sevgi əl çatmaz olanda daha dəyərli olur. Amma bilmirəm, əsas odur ki, sizin kimi dəyərli tamaşaçılarımızın fikri bizim üçün çox önəmlidir və siz yazın, mən də oxuyacam. Və bir şey də deyim ki, ola bilər küsülü, sevdiyiniz insandan küsmüsünüz, incimisiniz, hər hansı aranızda bir insident olub. Siz yazın, biz efir vasitəsilə, ola bilər adını söyləyə bilməzsiniz, yəni anonimlik saxlamaq şərti ilə, biz efir vasitəsilə çalışacaq ki, sizin aranızdakı o soyuqluğu aradan qaldıraq və Allahın verdiyi bu gözəl ömrü də elə sevdiyiniz insanla bərabər yaşayasınız. Bizim bütün bu sabahçılarımızı salamlayıram, dəyərli bizim dəyərlərimiz var ki, hansı ki onları mən görürəm, məni də siz görürsünüz, kameramanlarımız. Mahirdir, Müşviqdir, dəyərlimiz Nadirdir. Hər birini çox sevirəm, sabah-sabah inanın ki, insana o qədər gözəl, pozitiv enerji verirlər ki, və mən də bu enerjini ötürürəm sizə. Və bizim efir rejissorumuz, çox sevdiyimiz, dəyərlimiz Emil. Sabahın xeyir olsun deyirəm. Səs rejissorumuz Yaqub, verilişimizin redaktoru, televiziyamızın baş prodüseri Alim Nəboğlu və Ramiz müəllim Səfəvi bizimlədilər. Bizim sabahımız, sabahçı komandalarımız hamımız bir yerdəyik. Allah sizi qorusun deyirəm sabah-sabah. Üzünüzdə təbəssüm məski olmasın deyərək mən dəyərli qonaqlarımızı təqdim edirəm vaxt itirmədən. Çox dəyərli insanlarımız var və bilirəm ki, televiziya ekranda bizi görən kimi, yəni qonaqlarımızı görən kimi hər birinizin üzündə bir təbəssüm yaranacaq. Çünki həqiqətən də hamısı bizə doğmadır, əzizdir. Odur ki, mən sevgidən yoğrulan və qəlbi həmişə sevgi ilə döyünən sevilən şairimiz və onun şeylərini izlədikcə, onunla söhbət etdikcə insanın həqiqətən də əhvalına çox gözəl təsir edir. Tamaşaçılarımızın da sevimlisi Aynur xanım Qafarlı bugün studiyamızdadır. Sabahın xeyir olsun, gözəl necəsən? Allahın adı ilə sizlərə salam olsun. Çox mehriban, çox əziz üzlərə salam olsun. Hər birinizin sabahı uğurla, yəni ki, başlasın və uğurla sonlansın. Deyirəm, həmişə elədir. Xanımı tərifləyəndə biraz həyəcanlanır. Təbii bir haldır. Amma çox gözəlsiniz bu arada. Bəzən olur ki, xanımlar qısqanır bir-birinə. O qısqancıq sindromu var. Gözələ gözəl deyə bilmirlər. Amma mən gözələ gözəl deyirəm. Təşəkkür edirəm. Bəli, proqramımız davam edir əzizlərimiz və musiqili qonağımız. İndi inanıram ki, 7-dən 77-yə hər kəsin üzündə bir təbəssüm var. Ekranın qarşısında əyləşiblər ki, həmin o nəğməli musiqili qonağımızın ifaları gələn kimi bolluca rəqs eləsinlər. Şamil müəllim Mustafayev, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Necəsiz? Sabahınız xeyir olsun. Mən də sizləri və Dünya TV tamaşaçıların bax bu gözəl studiyanı salamlayıram. Sabahları xeyirli və uğurlu olsun inşallah. İnşallah deyirəm və Yaşlılar Birliyinin üzvü prezident təqaüdçüsü Elvin Əlizadə də bugün studiyamızdadır. Dəyərlimiz xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Xoşunuz olsun Əziz Xuraman xanım. Var olun. Bizi yenidən verilişinizə dəvət etdiyiniz üçün mən də sizi və sizin bütün heyəti, komandanı salamlayıram, sabahınız xeyir olsun. Ekran qarşısından bizi izləyən bütün tamaşaçılara xoş ovqat bəxş eləməyə çalışacaq bu 2 saat ərzində inşallah ki. İnşallah, inşallah deyirəm. Bəli, mövzumuz bir daha xatırladıram. Səni unuda bilmirəm. Bəli, unuda bilmədiyimiz insanlar var. Elə bax, biz hal-hazırda musiqili qonağımı dəvət edirəm. Çünki biz bugün elə bir mövzu haqqında danışacağıq ki, təbii ki, inanıram ki, hər kəsin o keçmiş xatirələri yadına düşəcək. Amma musiqi ilə proqramımızı başlayaq. Siz SMS-lərinizi yazın, mən də səsləndirəcəm. Şamil bəy, bir ifanızla başlayaq səhərimizi. Gözəl ifa ilə. Thank you.
axşamlar, qərb axşamlar, qərb axşamlar, məhəbbət nişanəsidir qərb axşamlar. Bütün
sevənlər qovuşsun, evlənsin, ailə qursunlar. İnşallah deyirəm, çox gözəl ifaydı, həqiqətən də maşallah. İnanın ki, siz ifa edirsiniz. Arada bir telefona baxıram, baxıram ki, hamı yazır, bəh-bəh. Çox gözəl ifa, bolluca rəqs elədi. Sağ olun, mən də minnətdaram sizlərə və xalqımıza. Özüm belə mahnıları seçdim ki, mənim çoxdan oxuduqlarım mahnılar idi. Bunların hamısı yenidən lentə aldırmışam. Və xoş ovqat arzulayıram bütün Azərbaycan xalqımıza. Bu qara bulud inşallah göyə götürülsün. Toylarımız başlasın. Yavaş yavaş, xalqımız qarşısında həmişə çıxış eləyək. Biz bir olsaq həmişə qalib olacağıq. Məhəbbət xanım sizə salamladı. Söylədi ki, Şamil Mustafayev çoxdan da yox idi və doyunca rəqs elədi. Maşallah olsun, bir göz muncuqları da şəkillər atıb. Sabahınız xeyir olsun. Xanım, sizi və qonaqlarınızı salamlayıram. Ay, maşallah, qəşəng görünürsünüz və sizə paltar çox yaraşır. Çox sağ olun. Şamil müəllimi salamladı və dedi ki, Aynur xanımdan gözəl şeylər gözləyirik. Xurama xanım, sabahınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Maşallah, görürsünüz də Şamil bəy. Bizim verilişimizin daimi tamaşaçılar var ki, səhər tezənən izləyirlər. İnan Allah, elə mən də sizlər üçün darıxmışdım. Çünki burada yox idim, ona görə gələ bilmirdim. Bəzi insanlar mənə telefon açıb deyirlər ki, xəstələnibsən, ya səhətində nəsə var. Deyirəm, yox, valla, elə sadəcə olaraq ailəmlə bərabər. Niyə negativ düşünürüm? Burada yox idim, ona görə gələ bilmirdim. Yəni, Azərbaycanda yox idim. Vaq, yaxşı, axır ki, buradasınız şəhərinizdə. Axır buradayaq. Salam açılıb. Həqiqətən də çox darıxmışıq. Bilirsiniz necədir? Biz həmişə səhər verilişidir də istəyirik ki, o gözəl insanların ifalarını eşidə, üzümüzdə təbəssüm olsun, negativdən uzaq oluruq, pozitiv insanlara danışırıq, gülürük ki, həyatımızı gözəl və şən yaşayaq. İnşallah deyirəm, bələzlərimiz, əziz izləyəcəyimiz hər zaman olduğu kimi bugün də mövzumuz var və mövzu ətrafında sizin fikirlərinizi eşitmək istəyir, yazmağınızı yazacaqsınız, biz də efirdə səsləndirəcəyik, amma studiyamıza dəvət etdiyimiz qonaqlarımızla həmsöhbət olaraq bugünkü mövzunu müzakirə edəcəyik. Unuda bilmədiyiniz varmı, Aynur xanım? Təbii ki, unuda bilmədiyimiz əzizlərimiz, doğmalarımız var. Təbii, hər kəsin həyatında var, həyatımızı tərk edən insanlar var. Həyatımızı tərk edən unuda bilmədiyimiz və hər bir zaman kim olur olsun, onu yaddaşımızdan silə bilməyən insanlar. Biz o haqda danışırıq. Yəni, varmı elə bir insan? Əslində, varlığı, yəni bir varlıq kimi özü olub, mən düşünürəm ki, həyatda əgər sevdiyin insan varsa, onu qorumalısan. Nə olur olsun, yəni, xətrinə dəyməməlisən. Yəni, bu bizdə alınır mı, alınmır mı, daha onu deyə bilmərik. Yəni, fərdə görə dəyişir. Amma yəni, özümüzdən çox şey asıdır. Əgər seviriksə, qorumalıyıq. Hə, elbən düz deyir. Elin düz deyir. Olub deyir, yəqin düz deyər. Sistəmi ifadə edirsə, yəqin. Sizin fikriniz işdə? Mən də elə həmin fikirdəyəm. İnsan unuda bilmədiyi insanlar mütləq ki, var. Məncə, o da iki yerə bölünür. Unutmaq istəyib unuda bilmədiyi insanlar. Bir də elə unutmaq istəməyib unutmadığı insanlar. Yəni, elə insanlar sözsüz ki, bizim həyatımızda var ki, yəni biz elə hiss edirik ki, biz birdən həmin adamı unudarıq. Nəsə böyük bir yanlışlığa yol verərik, nəsə tatışmazlıq olar bizim həyatımızda. Yəni, elə insanlar var ki, yəni həm elə insanlar da var ki, biz unutmaq istəyirik, onlar özlərini unutdurmağa qoymurlar. Yəni, hər nə dəsə, yəni özlərini xatırladırlar bu və ya digər yolla. Belə düşünürəm mən. Çox gözəl. Gəl bir poeziyada söykənək səhər-səhər. Təbii ki, unutmaq istəmədiyimiz insanlar üçün darıxırıq. Çox darıxırıq və darıxmaqla bağlı bir şey də deyim, yeri gəlmişkən. Buyur. Ay mənim dərdimdən dəli olanım. Sən necə darıxdın məndən ötəri? Çək göndər rəsmini darıxmağının. Sən necə darıxdın məndən ötəri? Mənsiz üşüdün mü? Soyuqladın mı? Dünyanı gözündə ayaqladın mı? Gecələr yuxuda sayıqladın mı? Sən necə darıxdın? Məndən ötəri. Axşamlar gec yatıb, erkən duranım. Fəryad qoparanım, matəm quranım. Ay məni gözləyib, boyun buranım. Sən necə darıxdın? Məndən ötəri. Özünü yordun mu suallar ilə, həlli çətin olan misallar ilə, yanıma uçdun mu xəyallar ilə, sən necə darıxdın
məndən ötəri. Qısası, bir kəlmə sözüm var sənə. Bir dürüst cavab ver. Deyim yar sənə, məzara döndümü dörd divar sənə. Sən necə darıxdın, məndən ötəri. Ay mənim dərdimdən, dəli olanım. Sən necə darıxdın, məndən ötəri. Hər gecə xatırlaram sənlə bağlı hər şeyi. Görən bu cür olurmu hər sevənin taleyi? Sənlə qovuşmaq qədər gözləmədim heç nəyi, günləri də sayıram, saata da baxıram, gülüm, çox darıxıram. O dəniz gözlərinin var elə bil tilsimi, coşub daşan hisslərin olmaq olmur hakimi, yenə öz məcrasına sığışmayan çay kimi xəyallar aləmindən gözlərini axıram, gülüm, çox darıxıram. İnsan hərdən axtarar mənzə doğma kəsini, səsin məndə artırır qovuşmaq həvəsini. Hər dəfə deyirəm ki, eşitməyim səsini, özümdən də çıxıram, sözümdən də çıxıram, yenə səni yığıram, gülüm, çox darıxıram. Hər qaranlıq axşamın var necə ki, gündüzü, vüsal gələr, məhv olar bir gün ayrılıq sözü. Nə karədir ayrılıq, gəlsin ayırsın bizi. Boş yerə öz qəlbimi yandırıram, yaxıram, amma çox darıxıram, gülüm, çox darıxıram. Çox gözəl. Sağ ol, çox sağ ol. Mənim durnalara qoşulub daha, uçmağa qanadım, qolum mu qalıb? Buludu ağlamış göy üzü kimi, bilmirəm boşum mu, dolum mu qalıb? Ziyanım çox oldu daim nəfimdən, yoxdur soraq tutan. Daha kefimdən, fələk elə vurub dörd tərəfimdən, budandım, sağım mı, solum mu qalıb? Hicrana yastığam, dərdə döşəyəm, sındırma kövrəyəm, qəlbi şüşəyəm. Tufanda, çovğunda bir bənövşəyəm, başımın üstündə kolum mu qalıb? Elə ucuzlaşıb, ömür bir şaha. Düzəlmir, könlümün sınıbdı şahı. İlahi, ilahi, mən necə var olum axı, bir də var olmağa olunmu qalıb? Aynıram, demədi həyat can mənə. Yetməzmi bu sınaq, imtiham mənə? Hardasan, yaz görüm, bir ünvan mənə. Mənim səndən başqa yolum mu qalıb? Mənim səndən başqa yolum mu qalıb? Təşəkkür edirəm. Çox gözəl SMS-lərimizi bu arada səsləndirim. Bir tamaşaçımız Gəncədən yazıb ki, 2 il bir-birimizi sevdik və həqiqətən də bir başıma gələn hadisəni danışmaq istərdim. Günlərin bir günü bacım söylədi ki, bəs bizə elçi gəlir. Biz çox həvəslə, mən qısa yaz deyəcəm, çox həvəslə o nişana hazırlaşdıq. Hətta mən də bacıma hədiyə aldım. Amma nişan zamanı bildim ki, mənim sevdiyim oğlan mənim bacımla evlənir. Baxın, görün, bu dəhşətdir də. Necə olub bu uzun müddət, 2 il müddət ərzində onun bacısını istədiyini bilməyib. Sabahınız xeyir olsun, Xuraman xanım. Mən daimi izləyiciniz Aşıq Yaşar Qəmlidir. Həmişəki kimi gözəlsiniz. Qonaqlarınızı günü gündən çox gözəldir. Şamil müəllimi bizlərdən salamlar. Sizi çox sevirik. Və mövzunuzla bağlı demək istərdim ki, insan heç zaman sevdiyini unutmaz və sevirsə getməz. Əlbəttə ki, o yazılan yazıdır, qismətdir, gedər-gedər. Gedən gedirsə, mən həmişə söyləyirəm, nöqtə qoymalıyıq, düşünməməli. Bilirsin necədir, çox vaxtı düzdür. Bizim unuda bilmədiyimiz insan var. Heç kim deməsin ki, bizim həyatımızda izi olan insan yoxdur ki, biz onu aylar, illər, fəsillər gəldi, yenə də onu da bilmirik. Həyatımızda bizi xoşbəxt edən insan olsa da yenə onu da bilmirik. Bilirsiniz, unutmamaq üçün səbəb olmalıdır. Yəni, o insan əgər bizim xatirəmizdə gözəl iz bıraxıbsa, biz onu heç vaxt unuda bilmərik. Yəni, yaxşı olmağı ilə, mədəniyyəti ilə, davranışı ilə, sənə olan diqqəti ilə, bütün xanımlar həmişə sevgi istəyir.
istəyir, elə deyilmi? Bəylərimiz də o cür. Bəzən deyirlər ki, xanımları xoş sözlər deyin, xanımlar. Niyə? Bəylərimiz də insandır da. Onlar da, kişilər də xoş deyirlər, xoş sözləri, davranışı, diqqəti. Hər bir insanda var bu his. Amma bəzən olur ki, yəni ayrılan insanlar ki var, yazırlar ki, biri yazır ki, mən onu tamamən unutmuşam. Amma bəzən telefonunda təzədən onun nömrəsini kontakta yazıram. Yığmaq istəyirəm, amma yığa bilməm. Demək ki, unutmayıb bunu. Bəs necə olasın? Yazıb ki, mən unutmuşam. Amma nömrəsini. Biz necə? Bəzən o iki insan kontaktdan adını da silir. Düşünməyəcəm, danışmayacağım, ona alınan hədiyələri də gizlədir. Amma baxır ki, onu da bilməyib hələ. Sonra da məlum olur ki, hələ onu da bilib. Rəsul Rzanın gözəl bir aforizmi çevirmiş bir kəlamı var, deyir, yaşamağı hamı bilər, yaşatmaqdır böyük hünər. Əsas birisi necədir? Hər kəs yaşayır. Bir ömür, Allah verən ömrü hər birimiz yaşayırıq. Amma qarşınızdakı insanı yaşatmağı bacarmaq lazımdır. Yəni, sevginlə, və yaxud da xatirələrində və yaxud da ki, hansı bir iz qoymalısan da o insanın həyatında ki, o insan səni unutmamalıdır. Təbii ki, insan sıradan olanda və yaxud da ki, insan o, belə deyək də, bu unutmaq məsələsi o qədər biraz çox şaxəlidir ki, elə elvi mənim də düzdür, bələ, elə insanlar var ki, biz unutmaq istəyirik, amma onu da bilmirik. Amma elə insanlar var ki, özləri elə unudulur. Yəni, elə bir iz bıraxmayan sıradan insanlar olur ki, unudulur. Elə insanlar var ki, bəzən unutmağa dəyər. Dəyər, bəli. Elə insanlar var ki, dəyər, amma əgər sən onu istəyirsən, sən ona qarşı sevgin, yəni elə bir sevgidir ki, onu heç vaxt unutmaq olmur. Əsas da bax budur. Bu həm təkcə sevgi ilə bağlı deyil, dostlarımız var. Elə həyatımıza girən elə dostlarımız, biz deyək, rəfiqələrimizdə belə deyək ki, elə bir dostlarımız olub ki, bəzən onları biz itirəndə hevslənməmişik. Biz zamanımıza hevslənmişik də ki, yəni onu xərclədiyim zamana heyf olsun. Yəni, unutmaq məsələsi o həm dosta bağlı olur, həm əzizə bağlı olur, yəni sevdiyi insana bağlı olur. Sizin evin, buyurun fikrinizə alaq. Xanım vallahi tam doğru vurğuluyor. Yəni insan ümumiyyətlə insan çalışmalıdır ki, xanım da dediyi kimi yəni unutmasınlar onu. Yəni bunun üçün xüsusi bir bacarıq lazımdır belə. İnsan elə səmimi olsa, öz olduğu kimi olsa, məncə elə o onu sevənlərin, onu tanıyanların həyatında və yaxud da qəlbində nəsə bir mütləq iz qoyacaq. Razıyam bu fikrinlə. Sözünüzü reklamlarla kəsəcəyik, sonra söhbətimizə davam edəcəyik. Bəli, əzizlərimiz, əziz izləyəcəyimiz verişimizə Milan Hospitalın sponsorluğu ilə baxırsınız. Bugün biz unudulmamaqdan danışırıq. Yəni, bax, bugünkü mövzumuzla bağlı çox insanlar gözəl fikirlər yazıblar. Amma bir şey də deyim ki, serotonin hormonu aşağı olanda insanın əhvalına da hər şey pis təsir edir. Hətta sevdiyi insandan belə uzaq olmaq istəyir. Ona görə də, əzizlərimiz, mütləq şəkildə Milan Hospitala gedirsiniz, robot test aparatına check-up olunursunuz. Çoxlar deyir ki, mən istəyirəm, hər şey gözəldir, xoşbəxtim, elə deyil. Bax, o check-up olunan zaman robot testdə sizə o test zamanı deyəcək ki, serotonin hormonu aşağıdır, yoxsa yuxarıdır. Bax, bu yuxarı olanda həyat eşqiniz gözəl olur. İnsanları sevirsiniz. Gözünüzdə sanki bir o qədər sevinc var ki, o qədər xoşbəxt olursunuz ki, ona görə də sağlamlığımız bizim üçün hər şeydən vacibdir. İndi reklamlara keçirik, daha sonra studiyadayıq, diqqətiniz bizdə olsun.
sensizəm. Sensizəm günüm hərə sensizəm. Sensizəm həyat durum dərdimə gəlir şərə. Salam, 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 salam. Salam sarışın gözəl, salam dünyada nəzər. Salam, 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 salam. Salam sarışın gözəl, salam dünyada nəzər. Edirəm. Əleyküm əsalam, əleyküm əsalam. Xoş gəlmişsiniz. Gözəl ifadə həqiqətən də. Bütün sarışınlara salamladınız da səhər-səhər, elədim mi? Ümumi salamla. Çox gözəl. Allah hamını qorusun. Gözəl ifana görə minnətdaram. Mövzumuz səni onu da bilmirəm deyənlər var. Ay maşallah, belə çıxır ki, elə hamının ürəyində gizli saxladığı, onu da bilmədiyi insanlar var. Mən bir daha söyləyirəm. Bax, bizim efirimizdə gördüyünüz nömrəyə zəng vurmuyor. Hətta WhatsApp-la da, ümumiyyətlə mənim sevmədiyim o WhatsApp zəngləridir ki, açmıram o zəngləri. Amma SMS-inizi səsləndirəcəm. Sabahınız xeyir olsun, mənim SMS-imi səsləndirin, xahiş edirəm. Məndən sonra yazılan bütün SMS-ləri səsləndiririz. SMS çox olduğuna görə oxuya bilmirəm. Qonaqlarınızı salamlayıram və gözəl ifaya görə, sizin sayənizdə pozitiv açdıq efirimizi. Şamil bəyə salamladılar, Aynur xanımı salamlayırlar. Hər birinizə xoş sözlər, gözəl sözlər söylədiniz. Təşəkkür edirəm SMS-inizə görə. Və çoxları yazıb ki, unuda bilmədiyimiz insanlar var ki, hətta bu gündə 60 yaşım var, unuda bilmirəm. Baxın, görün, 60 ildə unuda bilmir, yəni istədiyi insanı. Ona görə də əzlərimiz, yəni, yaddaşlarda yaxşı iz bıraxmaq lazımdır ki, heç bir zaman bir ömür boyu o insanı onu da bilmirik. Belə də hallar olur. Və buyurun, Aynur xanım, elə baxmayın. Desə, maraqlı gəldi bu fikirlər sizə. Qadanalım. Necə baxım? Elə bax ki, mən də sənə baxa bilim. Bəxtiyar Vavzadənin durduğunda gözəl misraları, yəni, möhtəşəm qələmi olub. Mən deyərdim ki, bəli, onda bilmədiyimiz elə insanlar var ki, elə dadı dünyanın elə belə olub da, yəni həyatında hər şeyin dadı olub. Mən bir şey demək istərdim, təbii ki, fikrimi şeylə çatdırmaq istərdim. Alıb getdin parasını qəlbimin. Alıb getdin parasını qəlbimin. Sinəmdədir. Parasına baxaram. Sızlamasa düşən deyil yadıma. Sızlayanda yarasına baxaram. Nəğməsi sən, ömür adlı dünyanın, dadı sənsən, bil ki, dadlı dünyanın. Bu dünya heç, özüm adlı dünyanın, sən olmasan, harasına baxaram. Dadmamışam, visalının balını, durub gendən soruşuram halını, arzulayıb yaşılını, alını. Ömrün gününün qarasına baxaram. Gündüzümü sürüm girim gecəmə, qara üstən bir ah hörüm gecəmə. Oxşayırmı? Baxım görüm gecəmə, qaşlarının arasına baxaram. Tanrım özü səni mənə ləl atıb, mənə sarı bircə attım gəl atıb, ayrılığın ara sıra əl atıb, orasına burasına baxaram. Sən kədəri, mən sevinci sevənim.
Aynur kimi, Aydür inci sevənim. Sənsən mənim ən birinci sevənim. Səndən sonra, sonrasına baxaram. Səndən sonra, sonrasına baxaram. Səni elə tərk edəcəm, gözəl qız. Bu sevgiyə lap acığım tutacaq. Səni elə tərk edəcəm, gözəl qız. Sevənlərin paxıllığı tutacaq. O nə soyuq baxışlardır, baxırsam, kipriyindən hər yana buz tökülür. Sən bu eşqi nə bilmişdin, gözəl qız? Sanmışdın ki, yel əsib, qoz tökülür. Səni elə tərk edəcəm, gözəl qız, ömrüm boyu xatirində qalacam. Hər nə qədər tərk edilən kişi var, hamısının qisasını alacam. Səni belə tərk edəcəm, gözəl qız. Səndən sonra rahatlığım qalmayıb. Səndən sonra rahatlığım qalmayıb, gözlərimdən bulud-bulud tökürəm. Səndən qalan xatirəmi bir-bəbir ürəyimdən ilmə-ilmə sökürəm. Səndən sonra buz bağlayıb yatağım, səndən sonra hər şey düşüb gözümdən ayda bir yol aynalara baxmıram. Səndən sonra zəhrəm gedir özümdən. Nə zaman ki, əl atıram qələmə, misralarım təkcə səni andırır. Sonra dönür hər birisi bir közə, əllərimdən ürəyimi yandırır. Təkliyim qapılmışam, susqunam. Bəlkə də sən heç fərqində deyilsən, yığılmıram bu sevginin evinə, elə yenə küçələrdə deyilsən. Nələr keçir gözlərimin önündən, xəyalımdan nələr keçir, bilirsən, bəlkə elə qovuşması yaxşıdır. Bəlkə də sən, nəsə, bir şey bilirsən. Bir vaxt sevdim, işim gözüm sən oldun. Dərlərin cərgəsinə qoşuldum. Elə bilmə yandığımdan deyirəm, ayrılığın doğrudan da xoş oldu. Yoxluğunu əvəz etdi gözəl dərd. Mənə səndən sadiq olan dərd gəldi. Qarşıladım gözləyirmiş kimi mən, nisə vaxtdır mənsiz qalan dərd gəldi. Mən də onu qovsam əgər qapıdan, sıxılmazmı tənhalıqdan bu yetim? Niyə heç kimiyə durmaq istəmir, niyə qalsın ortalıqda bu yetim? Elə isti bir yuvaya sığınıb, sevincindən baxıb gülür dünyaya. Məhəbbətdən neçə körpə doğulur, ayrılıqdan şair gəlir dünyaya. Ayrılıqdan şair gəlir dünyaya. Mən də sənin kimi eşq dərsiyəm. Mən də sənin kimi eşq dərsiyəm. Düşmüşəm şəhərin küçələrinə, mən də bu sevdanın sərsərsiyəm, gəlim qonaq elə gecələrinə. Mən də sənin kimi eşq dərsiyəm, varam hər ağrında, nalələrində, içində inləyən kaman səsiyəm, ötərəm ömürlük nəğmələrində. Mən də sənin kimi eşq dərsiyəm. Necə ki, sən varsan, bitməz boğsun, könlünü eşqinlə güldürəsiyəm. Xoşdur, lap ölümüm əlindən olsun. Mən də sənin kimi eşq dərsiyəm. Mən də sənin kimi ağıldan səyəm. Niyə gözlərini döyüb baxırsan, təlinin boynuzu olur ki, bəyəm? Mən də sənin kimi eşq dərsiyəm. Yüz hala düşürəm gələndə adın. Mən sənin ömrünün zəlzələsiyəm, demə ki, adicə qadındır, qadın. Mən də sənin kimi eşq dərsiyəm. Pozmasın bu eşqi taleyin əli, mən də bu sevdanın müştərsiyəm. Mən də sənin kimi dəliyəm. Dəli olma, dəli kimi sev, amma dəli olma. Bir gün bir dəlidən soruşurlar ki, sən niyə belə dəlisən, nə olub sənə? Deyir ki, insan aşıq olanda bu vəziyyətə düşür, ona görə dəli kimi, dəli olma, amma dəli kimi sevə bilərsən. Sevib dəli olasın. Sevib dəli olasın. Bəli, Allah, mənim şey deyirəm ki, sevənləri qovuşdursun, sevgi gözəl hissdir, amma o çirkablı qəlbdə heç vaxt olmaz. Yəni, insanın qəlbi təmiz olmalıdır ki, o sevgi hissdir. Sevən də gözəl sevir də. Sevən də gözəl sevir və qadınlar sevəndə. Aşıq olanda daha gözəlləşir, daha xoşbəxt olur və xoşbəxt olduğu üçün də gözəl sevməyi bacarır, səfər əmrimizdən. Xoşbəxt edən varsa, yəni insanı xoşbəxt edən varsa fərqi yoxdur, yəni cinsdə, əks cins ola bilər.
xoşbəxt edən varsa, yəni sevdiyin insan varsa, insan həm görünüşü gözəlləşir, həm xasiyyəti də dəyişir. Belə deyək də, həqiqətən insan elə bir tamam başqa bir başqa ruhu yaşayan bir xanım kimi çox gözəl ifadə edir. Ümumiyyətlə, hər kəs yəqin ki, sevgini dadıb, yəni hər kəsin payına düşüb. Hər kəsə bir ömür boyu, yəni sadiq bir sevgi arzulayıram. Hər kəsin nəsib olsun. Amin inşallah. Şamil müəllim, buyurun, sizin fikirlərinizi alaq. Nə barədə? Unutmaq, unutmamaq barədə. Valla, hamısın gözəl qonaqlarımız işıqlandırdılar bu mövzu barədə. Mən sizin öz fikrinizi istəyirəm. Mənim amma öz fikrim barədə nədir mənim fikirlərim? Onu da bilmədiyimiz insanlar varmı həyatımızda? Onu da... Və onu da bilməyən insanlara nə məsləhət görürsünüz? Əvvəla, gərək həyatda elə bir iz qoyasan, elə bir yaşayış tərzin ola ki, sevilə biləsən, sevə biləsən, unudulmayasan, xatirələrdə qalasan. Amma bunların hamısı elə sevgi ilə bağlı olan şeylər deyil. Yəni, dostluq var, səmmiyyət var. Allaha o nətər deyim, inamlardan gəlir bunların hamısı. Mən elə başa düşürəm ki, Xurama xanım, məsələn, götürək ilə sizi. Mən sizi heç vaxt unuda bilmirəm. Çünki gözəl insansınız, gözəl dostsuz. Mənim həyatımda çox insanlar var ki, valla bu yaşa qədər unuda bilmirəm. Amma elələri də var ki, həyatımdan təzili surətdə silinib. Elələri də var, yəni mən onu da dammıram. Amma özüm-özümdə hərdən nətər deyilər. Analiz edirsiniz. Analiz edirəm ki, mən yaxşı həyat tərzi keçirtmişəm, yaxşı dostlar arasında olmuşam. Yəni, xatirələrim o qədərə böyüdü ki, mən onları varaqladıqca mən elə günləri say hesabı olmaz. Yəni, beləncə, Ramazan. Bax, ömür təqviminə nəzər salsaq, təbii ki, hər gün ömür təqvimimizdən bir yarpaq düşür, elə deyilmi? Bax, ömür təqviminə nəzər salsaq, elə bir gününüz olubmu ki, bax, bugün də siz o insanı unuda bilmirsiniz. Mən ən əsas odur ki, həyat yoldaşımdır, ən əsas odur ki, bir yerdə təhsil almışıq, xatirələrimiz. İlk sevgim və indi də bir yerdir və xoş xatirələrim odur ki, mənim uşub balalarımla, uşaqlarımla, yəni mənim həyatıma aid olan şeyləri deyirəm, yəni xatirələrim çoxdur. Bunlarla başqa ölkələrdə, ondan sonra nə bilim, səfalı yerlərdə, öz doğma Cəlilabadımızda olanda həyatda ən xoşbəxt özümü insan hesab eləyirəm. Xatirələrim bu, unuda bilmədiklərim bu. Yəni, belə... Yəni, unutma, onu da bilmirəm deyəndə ki, yəni, həmsə yanınızdadır və xoş xatirələriniz də hər zaman yaddaşınızdadır. Həmməşə. Allah qorusun sizi. Mən hara geçsəm, yanımdadırlar onlar. Maşallah, maşallah. Xatırlamıram, kimisə ifadəsini oxumuşam. Ömür yolunu sanki bir qatara bənzədir də. Həqiqətən də son dayanacağı var. Ömrümüzün son mənzilinə kimi bizim həyatımıza hər dayanacaqda dost qismində deyək ki, tutaq ki, və yaxud da ki, elə İnsanlar daxil olur və yaxud da çıxır. Elə dostlarımız var ki, ömrün müəyyən mərhələsində biz onları itiririk. Və yaxud da ki, həyatımızdan çıxarırıq. Və yaxud da yeni dostlar daxil olur həyatımıza, yeni insanlar daxil olur. Yəni, insanlar həqiqətən də həyatımıza boşu-boşuna girmir. Təbii ki, səbəbkar qismində düşünürəm ki, girsə daha yaxşı olardı. Hərdən biz deyirik ki, Allah mərdim azara təqdirlərinə təhsil. Əslində, bilirsiniz necədir? İnsanlar həqiqətən də görür ki, boşu-boşuna həyatımıza girmək ya səbəbkar, ya mərdim azar qismində. İnsan həmişə pozitiv olanda, insan həmişə yaxşı şeylər düşünəndə bu şeyləri də yaşayır. Və bizim bu ömrümüzün sonuna qədər, son mənzilimizə qədər təbii ki, hər kəs bizi sona qədər yola salmayacaq ki, bizim sona qədər hər kəsdə o nəsib olmur, ömür yoldaşı olur ki, son mənzilinə qədər onu yola salır, yaxın əzizləri olur. Yəni, Allah o əzizlərinizdən ayırmasın sizləri. Allah qorusun onları. Gözəl bir deyim var, mən rast gəlmişdim, dəqiq bir xatırlamam kimi bir şeydir. Yəni, deyir ki, həyat bir piyaninaya bənziyir, bunun ağ dilləri də var və qara dilləri də var. Qara dilləri sözsüz ki, mənfi insanlarla, ağ dilləri xoş, təəssüratlı insanlarla müqayisə eləsək və yaxud da qara dilləri pis günlərlə, ağ dilləri yaxşı günlərlə müqayisə aparsaq, yəni nisbətdə tutsaq, həyat bir piyanadır.
Amma deyir, unutmayın ki, gözəl musiqi ifa eləmək üçün hər ikisini sıxmaq lazımdır. Yəni, hər iki dildən istifadə eləmək lazımdır, həm ağır dildən, Giuseppe həm qara dildən. Mən onu oxumuşdum, Giuseppe Mazzini kriteriyasında əsasən deyir ki, piyananı ifa edəndə, yəni mən özüm piyanist olduğuma görə bunu bilirəm, yəni həm qara, həm ağ yəni, dillər var, ona ifadə edin, görsən, onlar tamamlanır, yəni bir-birini tamamlanır, amma bəzən həyatı qara, ağa. Həyatınızda təzad üzərində qurulub. Təzad üzərində qurulubdur, bəli, mən razıyam bu fikirlərlə. Buyurun. İcazə versəz, bir salam yollayardım. Deməli, bizim izləyirlər reklam fasiləsində mehman var, Salyanlı mehman bizim müqəmmi dostumuzdur. Mənə yazmışdı, izləyir bizi. Mən onu salamlayıram, onun tim salamlayıram da bütün Salyanlıları salamlayıram. Bir də unutmaq demişkən, mən hərbi xidmətdə Beyləqan rayonda olmuşam, insali hərbi hissədə olmuşam. Deməli, orada biz arada bazar günləri buraxılışa çıxırdıq, deyək ki, yəni orada bir ailə var idi. Bizim həm uzaq qohumumuzdur. Yəni mən onlara, yəni o həmin vaxtı onlara gedirdim, dəyirdi, orada istirahət edirdi, dincəlirdi. Yəni bir əsgər üçün bundan gözəl günlər ola bilməzdi. Orada həmin o ailədə bir Elçin adında uşaq var idi. Yəni çox yeni yetmə idi. Yəni, maşallah o gün görürəm Facebook sosial şəbəkədə mənə dostluq atıb. Baxıram maşallah böyüyüb, gənc bir oğlan olub. İzləyir hər dəfə bizim verişləri. İzləyir. Ümumiyyətlə isə deyim ki, yəni bizim bölgələrimizdə daha çox izləyirlər Dünya TV-ni. Yəni, mən ona Elçinə, Beyləqandan Elçinə, Daşburundan xüsusi salamlarımı göndərdim Elçinə. Var olsun, onun bütün ailəsinə, babasına, nənəsinə, atasına, anasına buradan salam yollayıram. Var olsunlar bizi izlədiyi üçün. Bir də Xuraman xanım, unutmaq məsələsinə gələndə elə insanlar var ki, biz onları unuda bilmərik. Yəni, tarix yazan bizim şəhidlərimiz oldu, qazilərimiz oldu. Təbii ki, onlar həyatımızda elə bir iz qoydular ki, yəni onları unutmaq qeyri-mümkündür. Həmişə biz onları gözəl xatırlayacaq, gözəl bizə gün bəxş etdikləri üçün təbii ki, ilk öncə onların ruhuna borcluyuq və onların ailələrinə, doğmalarına borcluyuq. Yəni, ümumiyyətlə fəxr edirik biz millətimizlə. Əlbəttə ki, o şəhidlərimiz bizim heç vaxt unuda bilməyəcəyimiz igidlərimizdir ki, onları biz heç vaxt unutmayacaq. Nəinki biz, hətta bizdən sonra gələn nəsillər belə onları unutmarıq, nə də unutdurmarıq. Özlərini də unutdurmayacaqlar, həqiqətən. Bəli, söhbətimizi davam edirik. Və gözəl bir ifamızla Şamil bəy bizə hal-hazırda Məhəbbət xanım xahiş elədi. Sonra qoy o SMS-i oxuyum, o deyir ki, inməz mənim SMS-imi səsləndir. Deməli, hal-hazırda bax, bizi izləyir daimi tamaşaçımız Hacı Qabul rayonu Qubalı Baloğlan kənd sakini Eynalov Zeynal Həsənoğlu. İfamızla davam edir. Salamlar olsun. Sanma
sözləri var Şamil müəllim, həqiqətən. Səndən nələr çəkdim, səndən ayrılanda. Reklamlarımızın vaxtıdır, Emin. Hə? Hə, əzlərimiz, əziz izləyicilərimiz, icazənizlə sponsorumuza təşəkkürümü bildirim. Sonra yenidən söhbətimizə dönəcəyik. Əzlərimiz, əziz izləyicilərimiz, hal-hazırda verilişimizə Milan Hospitalın sponsorluğu ilə baxırsınız. Azərbaycanda 56 ölkədən 56-cı seçilən, institut üzvlüyü adına layiq görülən və Azərbaycanda yeganə olaraq Milan Hospitalda robot test aparatı var ki, hansı ki dəqiq diaqnoz, müayinə və müalicə edir. Odur ki, səhhətimizdə hər hansı bir probleminiz varsa, məsəl üçün baş ağrı, hormon normal dəyişiklik, halsızlıq, yuxudan oyanırsınız, əzginsiniz və yaxud da ki, yata bilmirsiniz, siqaretə qarşı ikrah hissinin yaranmasını istəyirsinizsə, nə edim, necə edim demirsiniz, ekranda gördüyünüz nömrələrimizə zəng vurursunuz, tez bir zamanda həkim heyəti sizinlə maraqlanacaq və sizin səhhətinizdə olan problemlər aradan qaldırılmaq üçün müəyyən tibbi məsləhətlər verəcək. Onun üçün də mütləq şəkildə tez bir zamanda Milan Hospitala gedə bilərsiniz və mən hal-hazırda efir vasitəsilə bizi izləyən hər zaman bizim bu sabahımızı da izləyir və digər proqramlarımızı da izləyir, vaxt tapar. Tapan kimi ona görə də bütün həkim heyətini salamlayıram. Başda rəhbərləri Xuraman xanım, Laçın xanım olmaqla gününüz uğurlu olsun deyərək reklamlara keçək. Bax, biləzlərimiz, proqramımız davam edir və bugünün təqviminə nəzər salaq xalq artisti Kazım Abdullayevin doğum günüdür. Kazım müəllim ürəkdən təbrik edirəm və baxıram ki, tamaşaçılarımız deyilər ki, görəsən sabah hansı mövzunu müzakirə edəcək, qonaqlarımız kimi olacaq. Odur ki, mən qısaca bir anons verim ki, həmişə bilirik ki, yəni bu sabahda çox maraqlı mövzular olur və mövzu ətrafında da sizin də fikirləriniz bizim üçün çox önəmlidir. Ona görə də elə bax, indidən deyirəm ki, sabahki mövzumuz nə olacaq? Nəvələrin tərbiyəsindən danışacağıq, yəni baba və nənələrin rolundan danışacağıq, tərbiyə metodundan. Çünki hal-hazırda bəzən olur ki, məsəl üçün, babalar, nənələr uşaqlarını çox ərkəsön böyüdürlər. Məsəl üçün, ata-ana deyir ki, olmaz, amma nənə-baba deyir ki, xətrinə dəyməyin. Mənim nəvəmdən işiniz yoxdur. Deyəndə ki, niyə? Deyir ki, səni böyüdərkən, sən uşaq vaxtı sizi böyüdərkən, yəni öz övladlarına deyir ki, sizə olan sevgimizi, diqqətimizi çatdıra bilməmişik. Amma nəvələrimizlə biz istədiyimiz o sevgini, o diqqəti bolluca o nəvələrimizə ötürəcəyik. Ona görə də xətrinə dəyməyin deyirik. Amma görəsən, bu doğrudur, yoxsa yox. Bax, bu haqda müzakirələrimiz olacaq. Amma maraqlıdır, bizim qonaqlarımız Oqtay Əliyev, yəni sabahki qonaqlarımız Oqtay Əliyev və səhnəmizin Leylisi Rəvanə Əmraslanlı da bax bu mövzuya qoşulacaq. Ortaq məxrəcə gələcəyik. Görəsən, bax bugünkü yəni sabahki mövzumuzla bağlı dəyərli qonaqlarımız nə deyəcək? Ortaq məxrəcə gələ biləcəyikmi? Bax bu haqda danışacağıq. Odur ki, diqqətlə bizi izləməkdə davam edin. Sabah da izləməyə dəyər əzizlərimiz. Və bugünkü mövzumuzla bağlı da çox sayı SMS-lərimiz var. Və mən bir daha söyləyirəm ki, zəng vurmayın. Efir vaxtı tamaşaçılarımız bəzən olur ki, yəni yazmış olduğunuz SMS-i biz oxuya bilmirik. Ona görə də hal-hazırda bizi izləyən Gəncədən Şəmsiyə xanım yazıb ki, bəli, unuda bilmədiyim insan var və mən onu heç vaxt unuda bilmirəm və o daim mənlə gedəcək o dünyaya. Amma onu çox sevmişdim, çox təəssüflə anam onunla qovuşmağımıza imkan vermədi. Və bir tamaşaçımız yazıb ki, Məhəbbət xanım yazıb ki, mövzunuz o qədər gözəldir ki, amma İstədim ki, bax, bu mövzu haqqında mənim də ürək deyəsi sözüm var ki, oğlumun istədiyi bir xanım var idi və onlar bir-birlərini çox sevirdilər. Amma mənim razılığım olmadı, sonra peşman oldum və indi də baxıram ki, oğlum hələ də o xanımı sevir. Bəli, onu da bilmədiyimiz insanlar var. Bir tamaşaçımız yazıb ki, mən istədiyim oğlanla yəni aramızda inciklik yaranıb, çox xahiş edirəm, bizi barışdırarsınız mı? Əlbəttə ki, biz efir vasitəsilə həmişə söyləyirik ki, əgər bir-birinizi istəyirsinizsə, dəyər verirsinizsə, yəni bilirsiniz ki, bax, bu insanla sizin söhbətiniz tutacaqsa, biz necədir? Bir insanı istəyərkən əsas mövzudur, yəni mövzu ətrafında söhbət edə bilirsinizsə, yəni ilk tanışlıqdan söhbət gedir ki, əlbəttə ki, bilirsiniz ki, axıra can siz bərabər olacaqsınız və SMS-lərimiz çoxdur, çoxu da yazıb ki, yəni inciliyimiz var, amma xahiş edirəm ki, İncimeyin, bir-birinizə dəyər verin. Hal-hazırda bizim gözəl nənəmiz, 79 yaşlı Məryəm Camalova, nəvələri Məryəm Şamalova, nəvələri Cəbrail Mikayıl, nəticələri Balaca Sürəyə və
İkramla bizə baxırlar. Məryəm nənəni can sağlığı arzu edirəm, ona uzun ömür arzu edirəm və nəvələri nəticələri ilə nəfəs alıram. Söyləyən ana, əllərinizdən öpürəm, Allah sizi qorusun. Söyləyirəm, üzünüzdən təbəssüm heç bir zaman əski olmasın. 100 yaşayasınız Məryəm nənə, Allah sizi qorusun, gözəl nənəmiz. Bəli, proqramımız davam edir və bugün biz unuda bilmədiyimiz insanlardan danışırıq ki, hər bir insanın həyatında özəl anlar var ki, o insanlar istədiyi insanları unuda bilmirlər. Və bu haqda danışmaq üçün də təbii ki, studiyamıza dəvət etdiyimiz qonaqlarımız poeziyadan da şeirlərini, o öz fikirlərini poeziya ilə də söyləyir, yəni gözəl şeirlər söyləyərək də söyləyir və söhbət suallarımıza da cavab verərək. Və istədim ki, davam edək. Deməli, Aynur xanım, buyurun. Təbii ki, şeir desəm daha yaxşı olar. Düşüb sevda yoluna mən yeriyirəm yavaş-yavaş. Nakam qalan arzuları sürüyürəm yavaş-yavaş. Qoyub eşqin qaynar çağı, axı mənə kimya sağı. Həsrət adlı kir pasağı kürüyürəm yavaş-yavaş. Gəx coşuram, çağlayıram, gəx sinəmi dağlayıram, öz-özümə ağlayıram, kiriyirəm yavaş-yavaş. Səni görüb sevən gündən, doymamışam söhbətindən. Hardasan gəl, həsrətindən əriyirəm yavaş-yavaş. Ürəyimə eşqim üçün, yükləmişəm qəmin küçün. Mən aynıram, için için çürüyürəm yavaş-yavaş. Səni gül bağından dərməmişəm mən. Sən ki, səhralarda tapdığım gülsən, nə xoşdur, belə gül görməmişəm mən. Dişanlı olsan da, dişan deyilsən. Həyatda bir ümid ağacımsan sən. Arzularım qədər, yaşa nə olar? Sənə bağlamışam ümidlərimi, vurma ürəyimi daşa, nə olar? Mən xatırlamıram sənin yanında, hasan dərd çəkmişəm, kədər çəkmişəm. Desəm inanmazsan, day niyə deyim sənin yoxluğunda nələr çəkmişəm? Əzrail qapımı döyüb hər səhər, tutmasın yanımda ölümün adın. Həyatda nə qədər sənsiz qalmışam, o qədər dadmışam ölümün dadın. Sən gəl ki, olmasın səni sevənin sənli günlərinə, sənsizlik qənim. Sənsizlik ən böyük dərdimdir mənim. Sənin qucağından ölmə kimi aparmır elvini hara fikirlər. Bizim aramızdan su da keçməyib, bəs necə yol tapır qara fikirlər? Bəs necə yol tapır qara fikirlər? Bulutlarım dolub, ancaq boşalıb yağmaq istəmir. Çətir tutub gözləyirəm, şimşəyim çaxmaq istəmir. Sovruluram başaq kimi. Devrilmişəm bir şah kimi, taleyim kür uşaq kimi, üzümə baxmaq istəmir. Yozum varmı bu yuxuya? Dərd əlindən döndüm suya, məndən uzaq gəzir güya, könlümü yaxmaq istəmir. Bir gör məndə ürək qalıb, oda düşmüş, oda salıb, gedib qızıl üzük alıb, gətirib taxmaq istəmir. Eşq əzəldir, ay nuraxı. Qoy ərsin könlün yağı, saadətə qovuşmağı hansı bir axmaq istəmir. Bulutlarım dolub, ancaq boşalıb yağmaq istəmir. Çətir tutub gözləyirəm, şimşəyim çaxmaq istəmir. Sən həyatı dərk eləmə, eşqi dərk etdiyin kimi. Dünyanı da tərk edərsən, məni tərk etdiyin kimi. Dünyaya vəfasız demə. Aşiq odur sevgisindən nə uşana, nə daşına. O günəşi sevib, daim fırlanıb onun başına. Dünyaya vəfasız demə. Sən çəkdiyin qüssə kədər insanların kədəridir. Onda nöqsan axtarmasan, o tanrının əsəridir. Dünyaya vəfasız demə. Üsal budur, iki sevən ömür boyu qoşadırsa,
sənə də öz qucağında yer verirsə, yaşadırsa, dünyaya vəfasız demə. Çiynindəki qəm yükünü daşımağı istəməsən, sən də bir gün bezib burdan yaşamağı istəməsən, dünyaya vəfasız demə. Dünyaya vəfasız demə. Sevgilim, sevincim bir əmin olub. Çoxdan quruyubdu gözümdəki nəm. Evimə hər yandan nəfəsin dolub. Mən səni sevəndən yalqız deyiləm. Ən gözəl nəğmələr məni tapırlar. Ən gözəl çiçəklər məni seçirlər. Ən gözəl xəbərlər mənə çapırlar. Çaylar ürəyimdən axıb gedirlər. Ağrıma mərhəmsən, ağrıdıqca sən. Nə ruhum inciyər, nə könlüm ağlar. Mənim də yol boyu uzanıb gedən çiçəkli bağçalar, meyvəli bağlar. Başqadır bu eşqin adı, başqadır. İstəsən qıyaram gözümün yağın. Ləzzəti başqadır, dadı başqadır. Sənin tək ovçuya turac olmağın. Yaxşı ki, qovuşduq. Yaxşı ki, varsan. Könlümdə minlərlə qızıl gül açır. Bircə nəfəsimsən. Bircə nəfəsimdən məni duyarsan. Baxışım günəş tək təbəssüm saçır. Sev məni. Həmişə gəl, elə sev ki, ürəyim soraqlamasın. Sev məni, sevgilim, sev, elə sev ki, odlu baxışlarım buz bağlamasın. Gözəl. Bəli, sevəndə də elə sevmək lazımdır ki, odlu baxışların buz bağlamasın. Əsas odur ki, həmişə sevgi. Mükəmməl olanda, sadiq olanda və bir də ki, mən həmişə deyirəm ki, qarşılıqda qarşılıqlı olsun, bir də təmənnasız olsun. Bax, əsl sevgi odur ki, uzun ömür uzun olur. İnsan sevdiyi qarşısında bəzən itki tutulur. Bilirsiniz, bəzən bu çox sevdiyindəndir. Bəzən elə olur ki, qarşıdakı insan haqsız olur, amma özün danışmaq istəmirsən, hər şeyi dağıtmaq istəmirsən, parçalamaq. Öz dünyanda qurduğun o insanı, yəni... Sən öz dünyada qurduğun o insan kimi, yəni istəyirsən görəsən də. Ona görə bəzən susmaq da önəmlidir münasibətlərin, yəni ya bərpasında, ya dağılmasında. Yəni, insan sevdiyi insanla çox güzəşdə getməlidir, əgər sevirsə. Çox gözəl, buyurun. Təbii ki, bu da qadınların üzərinə daha çox düşür bu yük. Mən elə düşünürəm. Bəli, bəli. Eləmək, elbimək. Məncə də elədir, ümumiyyətlə, elə qədimdən hələ ibtidai icma quruluşundan elə olub ki, yəni, ümumiyyətlə, ailəni həmişə qadın, yəni xanım, ailənin xanımı qoruyub saxlayıb. Yəni, odu, ocağa həmişə evdəki istiliyi, hərarəti xanım saxlayıb. Çünki kişi çöldə bayırda olur, iş dalınca yedir, nə bilim. Yəni, həm də kişilər evdə... biraz ollu, biraz xarakterca fərqli olur. Biz qadınlar ancaq gərək. Sus edək, biraz. Yəni, sevgini şərt deyil ki, yəni, 80 dildə sevgini ifadə eləmək olar, 80 dildə başqa-başqa cür ifadə eləmək olar. Yəni, səni sevirəm sözünü. Sevgidən yazıblar, tükəmir yenə də sözünü. Amma yəni, sevgi məncə elə səni sevirəm sözünün ən gözəli elə susaraq deməkdir, yəni, baxışlardan deməkdir. Yəni, sevgini ta Nizamidən tutmuş, Füzulidən, Şekspirə kimi, hamı sevgidən yazıb, yəni sevgi dastanları yazılıb, şifahi xalq ədəbiyyatına var. Bayatılar, yəni, hekayələr. Bəli, bayatılar var ki, yəni sevgini bir üzündə gözlü var, sənə kim baxdıyarım. Yəni, bizim o qədər yəni, belə zəngin ədəbiyyatımız, folklorumuz var və sözsüz ki, sevgi hər zaman olub deyə, yəni bizim folklorumuz sevgi ilə bağlı nümunələrlə zəngindir. Yəni, bunu hər kəs yazıb. Yəni, əslində, hamı eyni şeyi yazıb, sadəcə fərqli yazıb, yəni, öz düşündüyü kimi yazıb. Bəli, mən sizə razıyam. Hər kəs sevgiyə bir aspektdən baxır. Əsas odur ki, o baxışlarımız gözəl olsun ki, sevgimiz də müqəddəs olsun. Onu da bilmədiyimiz insanlar da var həyatımızda ki, hansı ki, bəzən deyirik ki, yox, unutmuşuq, amma istər-istəməz yenə də o xatirələri vərəqləyirik. Yaxşı insanlar əsas odur ki. Elə insanlar var ki, ürəyi xışdır gedir. Yəni, onu da bilmirsən, elə bir iz qoyur gedir ki, onu da bilmirsən. Təbii ki... Yəni, bir boşluq yaranır sanki. Hə, yəni, bilirsiniz, bu sevdiyin insan da ola bilər, əzizin də ola bilər, itirə bilərsən. Yəni, çox
ümumiyyətlə bir mövzu biraz ağır mövzudur. Hamının yaralı bir nöqtəsidir. Məncə hamının deyəcək bir sözü var bu mövzuda. Hə, Şamil müəllim. Doğrudan elədim. Vallahi unutmaq. Şamil müəllim, mən bağlı elə bir deyim, dünyanın xoşbəxti mənəm dünyada. O mahnı yadıma düşür. O mövzu elə bir Şamil müəllim. Çox maraqlı mövzudur. Yəni unutmaq çox çətin olur. Çox çətin olur. Yaxşı insanları, sevdiyin insanları çox çətin olur unutmaq. Kim deyir, unuduram, mən ona inanmıram. İnanmıram. Əgər istəmirsənsə, mümkün deyil. Bu yaxşı bəyəqlər yaxşı dedin. Dedim ki, götürür, yığır telefondan zəng eləməyə, sonra ürəyə gəlmir, quruna sıxışdırmır ki, yox, mən zəng eləni diyorum. Sevgidə qurur olmalıdır mı? Hə, Şamil müəllim? Mənə elə gəlir ki, bunu deyirlər, var qurur. Mənə elə gəlir ki, sevdiyin insanlara gəlir, hər şeyi bağışlamağa bacarasan. Əgər ürəkdən sevirsənsə. Bak, gözəl qardaşımız gözəl fikirlər dedi ki, o demək deyil ki, mən sevirəm sözündə hər şey yox. Baxışlarla bilinsin, ondan sonra qəlbə. Ümumiyyətlə, sevdiyin insanı incitməyə gərək qıymayasan, yəni bir səbəb, elə bir səbəb olmalıdır, əsas olmalıdır ki, yəqin ki, yəni, əgər qırılırsansa, üzülürsən, bir səbəb olmalıdır. Tutarlı bir səbəb olmalı. Hər cüz şeydən ötürü incitməməlisən. Toz qondurmamalısam sevgiyə. Sevgidə qürur olmaz, məncə. Qürur insanın özündə olar. Yəni, insanın özündə qürur varsa, yəni onu o həddə çatdırmaz ki, yəni onun sevgisi qürurla ürək arasında qalsın. Yəni, insanın özündən asıdırma hər şeyi məncə. Yəni, şəxsən, yəni mən belə düşünürəm. Bir də bir insanı, yəni bu da deyilmiş ifadədir, yəni görmək üçün bir dəqiqə, bir saniyə bəs edir də, yəni çöndün, baxdın, gördün. Bir insanı tanımaq üçün amma 5 il, 10 il, 15 il vaxt sərf edir. Amma unutmaq üçün bir ömür bəs eləmir bir insanı unutmaq üçün. Yəni, sözsüz ki, iz qoyan, xüsusi, həyatımızda xüsusi rolu olan insanlardan gedir söhbət. Belə düşünürəm. Bəli, mən də sizinlə razıyam. Odur ki, mən bir daha söylərəm ki, SMS-lərimiz var. Tamaşaçımız yazıb ki, gözəl mövzudur. Şiirlərinizə görə sizə təşəkkürlər bildirdilər. Yazdılar ki, çox xahiş edirəm. Salamlarımızı çatdırın. Məhəbbət xanım yazıb. Və Səbinə xanım yazıb ki, Şamil müəllim, sizin ifanızı eşitdik. Çox sağ olun, təşəkkür edirəm. Bəli, həyatda insanın onu da bilmədiyi, sevdiyi insanlar var ki, bax, bugünkü gündə yaşımızın üstə yaş gəlməsinə baxmayaraq, biz hələ də o insanı unutmamışıq. Şəxsən mən öz adımdan deyirəm. Və bir xanım yazıb ki, adımı söyləməyin, mən də istədiyim insana qovuşmadım, amma inanın ki, iki evladım var, hələ də onu düşünürəm, hələ də onu axtarıram. Yəni, istəyərdim ki, üzünü görüm. Yəni, bax, belə bir hallar da yaşamışıq. Bir tamaşaçımız yazıb ki, istədiyim oğlandır. Yazıb ki, qızla aramızda söz-söhbət yaranıb, incimişəm, amma mən onu həqiqətən də çox sevirəm. Qızın adı isə Səhərdir, dedi, adını da söyləyə bilərsin ki, Səhər xanım yəqin ki, verilişdən sonra barışacaq. Bəli, gözəl bir işə vəsil olacaq. Gözəl bir ifamızla proqramımızı davam edək. Məmuniyyətlə.
təşəkkür edirəm Şam müəllim. Çox sağ olun. Gözəl ifanıza görə. Və Aynur xanım, bir xanım yazıb ki, Aynur xanım şeirlərinizi çox sevirəm sizi və Elvin bəyi təşəkkürünü bildirdilər. Və əlaqə bizim qıraiçi, çox dəyərlimiz də sizi salamladı, Elvin bəy. Mən sağ olun, Miram Əliyev ana. Xoş olsun, biz izlədiyik üçün var olsun. Bələzlərimiz, indi isə reklamlarımızın vaxtıdır, keçək reklamlarımıza. Bax, beləzlərimiz, proqramımız davam edir. Sponsorumuza təşəkkürümü bildirəm və bugünkü mövzumuzla bağlı səni unuda bilmirəm deyən insanlara demək istədim ki, çalışın, sevdiyiniz insana elə dəyər verin ki, heç ayrılmayın, həmişə bir olun, bərabər olun deyərək keçək qonaqlarımıza. Buyurun, Aynur xanım. Elvinin salamı var. Bayaqdan gördüm elə reklam arası salamlarımız var. Gəl səsləndirək. Çünki dəyərli izləyəcəyimiz bizi izləyirlər. Bizi maşallah Xurama xanım hər yerdən izləyirlər. Deməli, maraqlı var bizim dostumuz Gürcüstandandır. Deməli, Gürcüstanda Bolnisi rayonunda orada bizi izləyirlər. Orada Alməmmədov Vüqar. Yəni, o bütün dostlar hamısı izləyirlər oradan bizi. Həmişə gedəndə orada qulluğumuza dayanan dostumuzdur. Bugün də bizi izləyir. Buradan salamlarımızı çatdırırıq Alməmmədov Vüqara, Natiqin timsalında, yəni bütün Gürcüstanlı dostların hamısına. Salam, demişkən, mən də fürsətdən istifadə edeyim Azərbaycan Dövlət Pedagoji Universitetinin bütün kollektivini, dəyərli müəllim, professor heyətini, bütün işçiləri, əməkdaşlarını buradan salamlayıram. Tezliklə inşallah görüşmək arzulayıram. Çox gözəl. Yenidən öz abayatımız, həyatımıza qaydarıq inşallah. İnşallah. Yayılım sinənə bahar mühitək. O dəmir sərtliyin ipəyə dönsün. Dəniz köpüyündən bəyaz tül geyim, ürəyim bir anda ləpəyə dönsün. Yosun tellərini çəkim sığalı, ruhuma can versin qağayı səsi. Sahil qayaları köpüy sırğalı, dalğalar oxusun sevgi nəğməsi. Sənə bir alovlu şiir söyləyim. Sonra misra-misra qəlbinə axım. Biləsən nə imiş həsrət göynəyi, səni o göynəklə yandırıb yaxım. Haçan ki yağışlar şordadacaqlar, onda ağlamaqdan əl çəkəcəyəm. Qurovlar yol izi ağardacaqlar. Bəlkə son görüşə geçəcəyəm. Dərya duyğularım məcraya yatmır, könlümdən könlünə bir körpü salım. Mənim bəxt ulduzum sözümə baxmır. Qoy gedim bir təzə göy üzü alım. Günəşdən odludur sevginin odu. Üstünə nəmiş göz bir bulud əyim, nazdan, nəvazişdən bir şey çıxmadı. Gəlsənə bir həzin şiir söyləyim. Gəlsənə bir həzin şiir söyləyim. Məni bəxt yazana kimsə pislədi, sən gedəndən bəri dərd üst-üstədi. Deyirsən, sevgimiz son nəfəsdədi, ölməsin mən ölüm, başına dönüm. Gedirdin, gedirdin, andaman elədim, getmə. Dedim, sənsiz deyə məni öyrətmə. Adama nə qədər deyərlər etmə, eləmə sevgilim, başına dönüm. Dey mənə müqəddəs, sevirəm sözün. Qibləm ol, kör qoyum şeytanın gözün. Tök qara zülfünü, örtülsün üzün, səni kəbə bilim başına dönüm. Ya da yer üzünün olma qibləsi, qalxaq göy üzünə, ataq hər kəsi. Qalxaq sən günəş ol, mən yer kürəsi, ötdüycən hər ilim başına dönüm. Hicran yanğısı ilə hər gecə öldüm, ölüb qurtarmadım, öldüm, dirildim. Bəlkə sevgimizi qurtara bildim. Harlasan, de gəlim, başına dönüm. Harlasan, de gəlim, başına dönüm. Gözlərim eşq baxıcasıdır. Kibriklərim ona çəpər. Könlüm eşqin şərbətini yollarına səpər, səpər. Qaç küləkdən, qaç yağışdan, qəlbim sənə sığınacaq. Ruhun sənin nə vaxtacan, bir bədəndə sıxılacaq. Həsrətimdən göz yaşı tök, acı-acı göynə gedək, bəsdə yerdə göründüyün, dur, bir az da göylə gedək.
Göy üzündə bulud kimi, necə azad, necə şənəm. Gedib ayrı çiçək gəzmə, nərgizinə, bənövşənə. Sənin üçün dönüb belə dudaqlarım qəndə mənim. Ömrümüzün sonuna dək, mən səninəm, sən də mənim. Nəyə lazım, nəyə lazım? Ətirsiz gül, gülsüz çəmən. Nəyə lazım ruhsuz bir can, cansız bədən? Düşündükcə anladım ki, həqiqətən həyatıma yaraşıqsan, bəzəksən sən. Görünüşün mələklərə xas surətdir. Tanrım səni elə vücudda xəlq etdi, mələklər də hüzurunda səcdə yetdi. Mələklərin qısqandığı mələksən sən. Yaşayaram, qalsam suya həsrət də mən. Yaşayaram havasız bir müddət də mən, amma sənsiz məhv olaram əlbəttə mən. Heç bilmirsən mənə nə cür gərəksən sən. Gülüm, məni incitsən də incimərəm. Sənsiz ötən bir günümə gün demərəm. Qollarımda ölsəm belə qəm yemərəm. Qəlbimdəki ən xoş arzu dilək sənsən. Uşaq kimi xəyallarda dolanırsan. Maraqlısı budur, bəzən inanırsan, həyatımda biri varmış, qısqanırsan. Həyatımda biri varsa, demək sənsən. Məndən ötürü çox qəmin, çox kədərim var. Gözümdə bir dünya qədər dəyərim var. Elbini sən yaşadırsan. Xəbərin var sinəmdəki vuran coşğun ürək sənsən. Kaş biləydin mənə nə cür gərəksən sən. Kaş biləydin mənə nə cür gərəksən sən. Mən sənin Humayunum, heyrətinam, şurunam. Başın üstə ay kimi işıq saçan nurunam. Bəsə mənim nəyim sən? Qəlbim kimi ev bəyən. Ömrüm boyu sev bəyən, mən ki sənin sönməyən alovunam, qorunam. Bəsə mənim nəyim sən? Həm cəsuram, həm mətin, mənəm sevgi sərvətin. Dizlərində taqətin, biləyində zorunam. Bəsə mənim nəyim sən? Dumanı, çəni görməm. Heç kəsi yəni görməm, səndən özgəni görməm, təkcə sənin korunam. Bəsə mənim nəyim sən? Sevda bitməz ki qansız, qurub bədənəm cansız, körsən mi? Ayın safsız, mən sənin aynurunam. Bəs sən mənim nəyim sən? Bəs sən mənim kimimsən? Thank you.